Salam əziz izləyicilərim. Bugün mən çox dadlı, çox fərqli kətələr hazırlayacağım. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçə hazırlanmasına bunun üçün bizə lazımdır yumuşaq halda 150 qram yağ, 200 qram xama, xama olmasa qatıqla əvəz edə bilərsiniz, 1 ədəd yumurta, 4 xörək qaşığı şəkər tozu, 1 paçka vanil. Bunları qəşən qarışdırıram. Burada 4 stəkan ələnmiş undu, 1 əs hissəsini əlavə edirəm. 1 çay qaşığı bura qabartma tozu əlavə edirəm. Qarışımla unu qəşən qarışdırıram. Unun qalan hissəsini də əlavə edirəm. Xəmiri yoğururam, yumuşaq, ələ yapışmayan bir xəmir alınmalıdır. Xəmirimiz hazırdır. Xəmiri iki hissəyə bölürəm. Bir hissəsinə burada bir xörək qaşığı kakaodur, bir xörək qaşığı bura süd əlavə edirəm. Bunları belə qarışdırıb, xəmirin üzərinə əlavə edib, xəmirə qatacağım. Kakaonu quru halda qatanda rahat xəmirə qarışmır. Bu cür edib xəmiri yoğuranda rahat qarışır xəmirə. Xəmirlər ikisi də hazırdır. Hər iki xəmiri iki hissəyə bölürəm. İki rulet formasında hazırlayacağım kətəni. İlk öncə ağ xəmiri yayıram. Baxın, belə incə nazik yaymaq lazımdır. Üzərinə bir yumurtanın ağıdı fırça ilə belə çəkirəm üzərinə. Tünd rəngdə kakaolu xəmiri də belə yayıram, üzərinə belə yerləşdirirəm. Yenə də yumurtanın ağından belə çəkirəm. Bura 4-5 xörək qaşığı dolu şəkər tozu əlavə edirəm. Tək şəkər tozunu da bu cür belə əlavə edib bükə bilərsiniz. Mən biraz qoz ləpəsi də əlavə edəcəm. Hər xəmirə hardası bir 5-6 xörək qaşığı qoz ləpəsi əlavə edirəm. Və rulet formasında bükürəm. Və bu cür belə kəsirəm. Listə yığıram. Üzərinə yumurta sarısı çəkirəm. Və çəngəllə üzərini biraz belə bəzirəm. Xətlər çəkə bilərsiniz zövqə görə üzərini və sobaya qoyuram 180-190 dərəcədə. Bu cür belə qızaranda kətələrimiz tam hazır olur. Çox kövrək, çox gözəl bir xəmiri var kətənin.
Siz de bu cür hazırlayın, nuş olsun. Videolarımın devamı için beğen düğmesini basıp abone olmayı unutmayın.